partlayır da maşın alışıb yanırdı. Bir tərəfdən qorxmayan insan normal adam deyil. Yəni bu mütləqdir də, bu mütləqdir. Şuşa fatihlərindən olan bu igid əskərimiz komandirlərinə döyüş tapşırığını yerinə yetirməyə gedərkən başlarına gələn hadisələr və əskərlərinin igidliyi haqqında danışır. İkinci bir halda siz baxın, o qədər mən, o bizim əskərlərimiz o anda o qədər o şərəf, his, o həyəcan var idi ki orada, yaxşı mənada, yaxşı mənada. Biz, yəni bəlkə də düşmən tərəf olsaydı qoyardı, qaçardı, bütün prosesləri alındı. Amma 6 dənə maşın gözümüzün qabağına düşünür, biz maşınımızı saxladıq orada. Bax, həmin bax, bu Ural idi, sürücüsanı, Səxavət, Səxavət, Evim. Bax, həmin, bunun ətrafına baxıb, bax, sağ soluna fıran, hamısı deşik-deşikdir. Bax, Fransız görəksiniz ki, maşının sağı sol hamısı deşik. Patpresi sol tərəfdən qırıqda ilə içində də qalıb orada. Saxlamış yox rəis. Düşmüşük ki, görən maşının içərisində yanan, nə bilim nə olan. Aviasiyada başımızın üstündədir. Yəni, Allah saxlayanda qurban olum Allaha. Şey, bizimkilər qaldırdılar, nə bilim nə oldu, nə olmadı. Qismətdir də, yəni, bu 6 dənə maşın orada yandı. Yoldaşlarımızı çıxartdıq, dəxil elədi. Yaralıları ilkin tibbi köməkliyi göstərdi. Sağ salamatlı yenə davam elədi, yolumuzu tapşırığımızı icra edib qayıtdı.